içinde olsa da işkence verirler. Bu 11 ayda 5 defa 4 defa benim oğlumu anasından nenesi aparıp Bərdə rayon icra ve probasiya şöbəsine. Özleri durup koridorda uşağı Rusif Quliyev ve onun başının dəstəsi icraçılar salıb otaqda uşağın qulağını çekiflər. Uşağa hədə qorxu gəliflər. Uşağa deyiflər sənin atan terrorçudur, sənin atan təxribatçıdır, sənin atan erməni agent işləyir, heyli atayla görüşmə, atanla görüşsən başını kəsəcəyik, atayla görüşsən gecə sən aparıb meşədə başını kəsəcəyik, canavarlar yesin, belə uşaq bəs xəstəlik tapmayıb nə eləyəcək? Xocalı rayon sakini Türbəndəzadə Nazim övladlarının həyatının təhlükədə olduğunu deyir. İllər əvvəl həyat yoldaşından boşandıqdan sonra iki övladı da məhkəmə qərarı ilə analarının himayəsinə verilib. Eyni zamanda məhkəmə qərarları ilə həftədə iki dəfə Türbəndəzadə Nazimə öz uşaqlarını görmək haqqı verilib. Şikayətçi hazırda 9 yaşlı oğlunun işkəncələr altında yaşadığını, bundan əlavə isə Xocalı rayonu icra nümayəndəsi Ramiz adlı şəxsin tapşırığı ilə uşaqlarının ona göstərilmədiyini və müxtəlif dövlət qurumlarında 9 yaşlı oğlunun mənəvi və fiziki işgəncələrə məruz qaldığını deyib. Daha ətraflı onun özündən eşidək. Salam dəyərli dostlar, hər birinizi salamlayıram. Çox həyəcanlıyam, sizə də bir həyəcanlı xəbər verəcəm. Mənim 9 yaşlı oğlum Türbəndəzadə Rəsulun həyatı hal-hazırda təhlükədədir, hər dəqiqə uşaq əldən gedə bilər. Belə ki, mənə təxminən 15-20 gündən qabaq uşağımın ürəyində problem yaranması barədə məlumat verdilər. Uşağımın hazırda girov saxlandığı evə gedib gələn bir adam mənə dedi, get uşağını al, uşağını malicə elətdi, uşağın vəziyyəti ağırdır. Dedim, onlar niyə malicə elətdimirlər, mənə uşaq göstərmirlər, özləri malicə eləsin. Dedi, Ramiz onlara uşağı həkimə aparmamağı tapşırıb. Çünki Ramiz deyir ki, uşaq həkimə getsə, həkim biləcək ki, bu qorxudan, həyacandan, fəhmədən olubdur. Mənim uşağımın həyatı təhlükədədir. Uşağın tez-tez ürək tutmaları olur, ürəyi sıxılıb, uşaq neçə dəfələrlə yerə yıxılıb durduğu yerdə. O bir bayavoy uşaq idi. Ondan əlavə mən sırağa gün, başqa bir video paylaşmışam sırağa gün, anamla birlikdə uşağı görmək ümidi ilə məktəbə getmişdik. Ancaq məktəb direktoru və məktəbin gözətçisi bizi məktəbə buraxmadılar. Polis çağırdılar. Polis gələndən sonra polis özü getdi, direktorla nə danışdılar, danışmadılar, bilmirəm. Sonra gəldi, məni də dəvət elədi. Mən də polislərlə getdim, direktorla danışdım. Deyirəm, mənim hüququm yoxdur mən uşağımı görməyə. Məni niyə qoymursunuz uşağımı görəm? Deyir, biz qorxuruq uşağı sənə göstərməkdən. Kimdən qorxursunuz axı? Kim sizə tapşırıq verib? Sizə kim tapşırıb ki, uşağı atasına, atanı uşağa göstərməyin? Deyirəm, bəs yaxşı valideyn buraxmırsınız. Niyə sentyabr ayının 15-də gələndə mən 2 saat qapıda gəldiyim taksi ilə gözlədim, taksinin darbazanın çölündə. Məni buraxmadınız. Mən gələndən saat yarım sonra anasınla nənəsini çağırdınız, anasınla nənəsi ikisinə girdi məktəbə. Deyir ki, uşağın ürəyi getmişdi, sənə bildirmirdik. Yaxşı, mənim uşağımın ürəyi getmişdi, mən orada məni niyə çağırdım? Hələ uşağımın ürəyi gedib zəng eləyim, deyin ki, müəllim, uşağın vəziyyəti pisdir, gəl gör, nə edirsən? Və mən darbazanın ağzında durmuşam, məni uşağımı görməyə qoymurlar, uşağımın ürəyi gedib, bəlkə mənim uşağım orada öləydi. Hələ o uşaq dağdı dözür, armaturdu, poladdı dözür. O uşağa verilən işkəncələr Dilqəmlə Şahbaza ermənilər tərəfindən verilməyib. Məktəbin direktoru mən ora gedən kimi məni buraxmırlar, girib içəridə uşağı hədə qorxu gəlir ki, atan gəlir, atanla görüşmə. Anasınla nənəsi, dayıları evdə döyür, evdə işkəncə verirlər. Oğlum bura gələndə mənə dəfələrlə deyib, ay ata, bacımla mənim boğazımıza bıçaq qoyurlar. Bizə qorxulu kino göstərirlər, o kinoda deyir uşaqları öldürürlər, binadan atırlar, uşaqların boğazına bıçaq qoyurlar. Anamla nənəm, dayılarım bizə deyir ki, məhkəmədə desən ki, atamla qalam, məhkəmədə desən ki, atamı istəyirəm, atayın yanına geçsən səni də belə eləyəcək. Ədliyyə Naziri cənab Fikrət Məmmədova müraciət edirəm. Cənab Nazir, mənim uşaqlarımla görüşməyim barədə 2 il bundan qabaq Xocalı rayon məhkəməsinin qərarı var. Qarşı tərəf bu qərardan şikayət, apellyasiya şikayəti verib. Apellyasiya məhkəməsi qərarı qüvvədə saxlayıb. 11 aydan artıqdır qərar icraya yönəlib.
Bərdə rayon icra və probasiya şöbəsinin rəisi Rusif Quliyev Qəhrəmanov Ramizin Elman Məmmədovun tapşırığından qərarı icra eləyib uşağını mənə göstərmirlər. Mən neynəməliyəm, mən başıma haranın daşını salmalıyam, mən özümü öldürməliyəm. Bəs yaxşı, mən özümü öldürsəm mənim uşağıma kim baxacaq? Qəhrəmanov Ramizin göstərişindən mənim uşaqlarımı qəsdən öldürürlər. Mənə kömək eləyin. O uşaq hələ daşdı, dəmirdi dözüb indiyənə qədər. Bu üç ildə o uşağa işkəncə verirlər. Bu 11 ayda 5 dəfə, 4 dəfə mənim oğlumu anasından nənəsi aparıb Bərdə rayon icra və probasiya köbəsinə. Özləri durub koridorda. Uşağı Rusif Quliyev və onun başının dəstəsi icraçılar salıb otaqda uşağın qulağını çəkiblər. Uşağa hədə qorxu gəliblər. Uşağa deyiblər sənin atan terrorçudur, sənin atan təxribatçıdır, sənin atan erməni agent işləyir, heyl atayla görüşmə, atanla görüşsən başını kəsəcəyik, atayla görüşsən gecəsən aparıb meşədə başını kəsəcəyik, canavarlar yesin. Belə uşaq bəs xəstəlik tapmayıb neynəyəcək? Mən neynəməliyəm, məni uşağıma yaxın buraxmırlar, mən uşağıma bir kilometrdən yaxın duran kimi mənim üstümə polis tökürlər. Mənim uşağımın dayılarına pati pulu lazımdır ki, mən aliment verim, onlar da aparsın patiyə versinlər. Mənim uşağımın anasına aliment lazımdır, verirəm. O 240 manatı mən ona ayda verirəm, maaşımın kartını verirəm ona, uşağımı versin malicə eləyim. Mənim uşaqlarımın nənəsinə ev lazımdır ki, Ramiz onunla şərt kəsib ki, sən uşaqların ağzından al işkəncə ver, mən sənin oğlanlarına ev verəcəm. Dövlətin evin hərraca qoyublar, kimdən xoşu gəlir ikisin verirlər, kimə xoşu gəlir beşin verirlər, kimdən xoşu gəlmir heç vermirlər. Ramiz mənim keçmiş qaynanamı oğlanlarına ev vermək adı ilə, oğlanlarına ev vermək şərti ilə mənim uşaqlarımı bədbəxt eləyib. Cənab Ədliyyə Naziri, sizdən artıq dərəcədə xahiş edirəm, mənim uşaqlarımı mənə göstərin, mənim uşaqlarımı malicə eləyin. Mən demirəm uşağım gəlsin mənə iş görsün, pul qazansın, mən deyirəm uşağımı malicə eləyin. Anasına pul lazımdır, aliment lazımdır. Mən əmək haqqımı verirəm ona, uşağımı versin mənə malicə eləyim, kartımı verim ona. Mən gedib dərsdən sonra, müəllim dərsdən çıxandan sonra gedib fəhlə işləyib uşağımı dolandıracağım. Mənə pul lazım deyil, mənə uşağımın özü lazımdır. Xahiş edirəm mənə kömək eləyin, mən uşağımı malicə eləyim. Mənim uşağımın ürəyində problem yaranır. Mənim uşağım dəqiqədə bir yıxılır yerə, mənim uşağımın ürəyi gedir, ürəyi qısılır. 9 yaşında uşağa nə olub, top gülləsi kimi uşaq idi. Mənim balam əldən gedir, mənə kömək eləyin.